Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bu gün artıq Vergilər Nazirliyi tərəfindən məcburi dövlət sosial sığorta və işsizlikdən sığorta üzrə hesabatların onlayn təqdim edilməsi, alt sisteminin istifadəsi təlimatı istifadəyə verilib və bunun üçün siz Vergilər Nazirliyinin saytına daxil olaraq orada elektron xidmətlər bölümünə daxil olduqdan sonra ana səhifəyə daxil olursunuz və ana səhifədə bu hissədə yardım bölməsinə vurduqdan sonra gördüyünüz kimi məcburi dövlət sosial sığorta və işsizlikdən sığorta üzrə elektron bəyannamənin hesabatı necə təqdim edilməlidir? Onun haqqında informasiya var və PDF faylında yükləmək istəyirsinizsə, bu hissəni vurduqdan sonra PDF formatı gəlir və artıq bu hissədən də çap da edə bilərsiniz, yüklə edə bilərsiniz. Və dəyişikliklə bağlı ətraflı siz özünüzə yükləyib buradan, yəni kompüterinizə yükləyib buradan tanış ola bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.